Mingəçevirdə Heydər Əliyev və Azərbaycanda Milli İntibah Dövrü mövzusunda elmi praktiki konferans keçirilib. Ulu öndərin Azərbaycan xalqı və dövləti qarşısındakı xidmətlərindən danışılıb. Müstəqil Azərbaycanın Heydər Əliyevin şah əsəri olduğu, onun ideyalarının gələcəkdə də milli dövlətçiliyimizin inkişafına xidmət edəcəyi bildirilib. Qeyd edilib ki, 2023-cü ilin Heydər Əliyev ili elan olunması dahi şəxsiyyətin misilsiz xidmətlərinə, eləcə də Azərbaycanın müstəqilliyinin qorunub saxlanılması, hazırki inkişaf səviyyəsinə gəlib çatmasında müstəsna roluna geniş nəzər salınması baxımından mühüm əhəmiyyətə malikdir.